Düşmənin mənfur xisləti ilə hələ uşaq yaşlarından tanış idi Mühit Orucu. Ermənistanla sərhəddə yerləşən Qazaxın Fərəhli kəndində anadan olduğundan ateş səsləri altında böyümüşdü. Özü ilə bərabər düşmənə nifrəti də böyüdüyündən hərbçi olmağı qarşısına məqsəd qoydu. Məktəbdə oxuduğu vaxtlarda öz nümunəvi davranışı ilə, istedadı ilə, belə deyək, öz yoldaşlarından tamamilə fərqlənirdi. O deyir ki, ata dedi, mən hərbçi olmalıyam. Kənd məktəbini qutarandan sonra Cəmşid Naxçıvanski hərbi liseyini qəbul oldu. 3 ildə orada oxudu, orada oxuyandan sonra hərbi Heydər Əliyev adına hərbi akademiyanı qutardı. Mühit, kəşfiyyat bölüyündə tağım komandiri vəzifəsindən xüsusi təyinatlı qüvvələrin kəşfiyyat tabor komandiri vəzifəsinə qədər şərəfli yol keçib. Ali Başkomandan və Müdafiə Naziri tərəfindən bir sıra orden və medallarla təltif edilən Kapitan Orucov aprel döyüşlərində qəhrəmancasına şəhid olub. Kəşfiyyatın Mixaylosu ləqəbini də peşəkarlığı sayəsində qazanmışdı. Hər igid o cürünə döyüşü əldə edə bilmir. Hər qadında o cürünə igid dünyaya gətirmir. Biz hər yoldaşımızla fəxr edirik. Aprel döyüşləri vaxtı Talışkənd istiqamətində Mühit Orucovun orada ilk bizə komandası, yəni onu orada göstərdiyi şücayət, orada yəni bizlə eyni vəziyyətdə axıracan döyüşməyi və Mühit Orucov haqqında yəni hal-hazırda faktor budur ki, yəni kəşfiyyatın Mixaylosu adlandırılan. Adına neçə-neçə kitablar yazılıb, filmlər çəkilib şəhid Mühit Orucovun. Özündən sonra vətənə iki oğul əmanət qoyan şəhidin ən böyük arzusu Şuşanı azad görmək idi. O bunu görməsə də, məncə on və Mühit kimi digər qəhrəmanlarımızın hamısının ruhları bugünkü gün bizim igidlərimizə kömək oldu bu torpaqların alınmasında. Sanki anası da, Sima xala da bunu duyuq düşmüş kimi elə qələbə günündə, Şuşanın alınması günündə çox təəssüflər olsun ki, dünyasını dəyişdi. Öz oğluna, bəli, sevincdən öz oğluna qələbə müjdəsini ilk olaraq o çatdırdı. Atan qəhrəmancasına vuruşub şəhid olmuşdur. O, torpaqların düşmənlərdən azad edilmişdir. Mən atamla çox fəxr edirəm. O, bütün insanların rahat, azadlıqla yaşaması üçün atam və digər atam kimi şəhidlər sayəsində torpaq işğaldan azad olundu. Mühit Orucov aprel döyüşlərində göstərdiyi qəhrəmanlığa görə ölümündən sonra igidliyə görə medalına layiq görülüb. Günel Habil qızı, Alməmməd Nəbiyev, ASTV Xəbər.